Şehit balam sen izzete çatmasan, ama efsus beni gözden atmasan. Sen ki vala anasız yatmaz idin, nece mensiz mezarında yatmasan. Şehit balam sen izzete çatmasan, ama efsus beni gözden atmasan. Sen ki bala anasız yatmaz idin, nece mensiz mezarında yatmasan. Şehit balam gözüm bakır yoluna, kurban olum uca boylu boyuna. Ben yanıram bu niski layvala, hasret kaldı hamı senin toyuna. Ağlarım sine dağlarım, ağlarım kara bağlarım. Şehit İmam Hüseyin kimi şehit. Bugün kardeşim dəfn olmağından bir il örtüb. Sentyabr 28-də yaralanıb neytral zonada qalmışdı. O vaxtdan bəri heç bir xəbər tapa bilmirdi. İtkin idi, yəni 8-9 ay itkin oldu. Nəhayət ki, keçən ilin 2021-ci il mayın 19-unda tapıldı və mayın 20-sində dəfn olundu. Şəhid balama ağlaram. Mənim oğlum öldürmüdü. Biri dedi ki, onunla ayrılmışıq. Ancaq elə bir ki, elə bir dünən ayrılmışıq. Şəhid balam, yorğun balam, vay balam. Ailəm üçün ağır içkidir, ağır dərd, özümüz bir içkidir. Amma ki, yenə də başımızda hiç fəxirliyik ki, yəni qardaşımız bu cür qəhrəmanlıqla şəhidlik zirvəsində ucalıb. Dincin al, qoy deyin, lay lay balam. Bugün burada ailə üzvlərimiz, şəhid qardaşımın yaxın dostları, sinif yoldaşları, həmçində icra hakimiyyətinin vəzifəli şəxsləri burada iştirak edir. Hamısının gələn ayaqları var olsun, sağ olsunlar, təşəkkür edirəm. Mən yanıram bu niskilə ay bala, həsrət qaldı hamı sənin. Hamıya təşəkkür edirəm, diqqətlə qayğı görə.